Türkiye ve Rusya Xarici İşler Nazirliği arasında 2021-2022-ci iller için məsləhətləşmələr planı imzalanıb. İmzalanma Soçi'de keçirilen Rusya-Türkiye Birgə Strateji Planlama Qrupunun 8-ci toplantısında yerleşib. Toplantının yekunu ile bağlı keçirilen briefingdə tərəflər həmçinin Dağlıq Qarabağla bağlı məsələyə də toxunublar. Hazırda Qarabağda təşkəsin yarandığını deyən Mövlud Çavuşoğlu bölgədə Birgə Monitoring Mərkəzinin qurulduğunu bildirib. Məqsəd davamlı sülh və sabitliyə nail olmaqdır. Altılıq formatında bütün imkanlarımızı səfərbər etməyimiz lazımdır. Bu addımlar atıldıqca davamlı sülh yarada biləcəyik. Bölgədəki əlaqələr normallaşacaq. Hörmətli İlham Əliyev Ermənistana sülh əlini uzatdı. Xoş niyyətli olduğunu göstərdi. Hörmətli Prezidentimiz Rəcəb Tayyip Erdoğan da dəfələrlə bildirib ki, davamlı sülh olarsa əlaqələrimizi normallaşdıra bilərik. Biz elə bir nəticə görmək istəyirik ki, orada sülh yaratmağımıza, monitoring mərkəzi formalaşdırmağımıza ehtiyac qalmasın. 22 dəfə əlaqə saxlamışıq. Regional məsələlərdə məsləhətləşmələri davam etdirəcəyik. Ankara'nın münaqişə tərəflərinin o cümlədən Rusiya, Azərbaycan prezidentləri və Ermənistanın başnaziri tərəfindən noyabrın 9-unda imzalanan razılaşmalar çərçivəsində eləcə də atəşkəs öhdəliklərinin icrasına nəzarət üzrə Rusiya-Türkiyə birgə monitoring mərkəzi çərçivəsində öz öhdəliklərini yerinə yetirməsində yardım etmək səylərini alqışlayır. Hazırda bu mərkəzin aktiv şəkildə yerləşdirilməsi prosesi gedir. Ümumi fikrimiz budur ki, Dağlıq Qarabağdakı vəziyyətin kimin tərəfindən istifadə olunmasından asılı olmayaraq, əcnəbi muzluların regiona daxil olması üçün istifadə edilməməlidir. Bu məsələdə tam eyni fikirdəyik. Qeyd edək ki, tərəflər həmçinin gələn il keçiriləcək toplantının gündəmində duracaq məsələlərdə müzakirə ediblər.